O vətən müharibəsində cəmi bir gün iştirak etdi. Bir gün, hətta bir neçə dəqiqə ərzində elə bir hadisəyə imza atdı ki, nəşi Fəxri Xiyabanda, xatirəsi isə bütün Azərbaycanın yaddaşında əbədiləşdi. Biri var idi, 19 yaşında erməni generalını və polkovniklərini əlləri ilə boğan Cəbrayıl Dövlətzadə. Cəbrayıl Dövlətzadə 2001-ci il sentyabrın 11-də Sumqayıtda doğulub. Əslən, Zəngilan rayonundandır. Bir bacısı və bir qardaşı var. Rəsim çəkib, musiqi bəstəliyib, eyni zamanda 9 il peşəkar judo ilə məşğul olub. Hətta idman sayəsində mükafatlara layiq görülüb. Cəbrayılın 8 yaşı olanda valideynləri ayrılıb. Anasının sözlərinə görə əri övladları ilə maraqlanmayıb. Lakin Cəbrayıl elə o yaşdan etibarən özünü ailə başçısı kimi aparıb. 12 yaşından ofisant işləməyə başlayıb. Cəbrayıl Dövlətzadəni bir çox sahələrdə istedadlı olduğunu görə bilərik. O, hətta yeniyetmə yaşlarında həvəskar rap də oxuyub. Cavan yaşlarsına, mən sənə öləndə, sən yaşırdın başqasına, daş qəbri deyilsən, amma ki daş da sınar, həyatım dediyim qızım, həyatında başqası var. Gəl, yuxuna getmə, sən, sənsiz Əksər şəhidlər kimi onun da qısa ömrü süd işığında aydınlanıb. Tanışları, yaxınları, hər kəs onun haqqında danışanda fövqəladə birindən söz açırmış kimi ürəklə danışır. Təkcə anasının dediyi bu üç cümləyə diqqət etsək, Cəbrayılın alın yazısını və pasportunu aydın görərik. Belə yəni onu elə bir ki, bu dünya üçün Allah yaratmamışdı. Sanki mən bilirdim ki, o oğlum... Yəni, bu dünyada çox yaşamayacaq. Çünki bu dünyaya yaraşan övlad deyildi. Cəbrayıl Dövlətzadə 2019-cu ilin oktyabr ayından Cəllabadda sərhəd qoşunlarında xidmət edirdi. Tovuz döyüşlərində general Polad Həşimovun şəhid olması 19 yaşlı əskəri olduqca məyus edir. Həmin gün verdiyi söz yerdə qalan 2 aylıq həyatının mayakına çevrilir. Polad Həşimovun qisasını alacağım. Ərizə yazaraq xüsusi təyinatlı tabora qatılır. 44 günlük müharibə başlanan gün könüllü olaraq döyüşə atılır. Murovda düşmən mövqeylərinin və xüsusi postlarının ələ keçirilməsi planı həyata keçirilir. Əməliyyatda 11 zabitlə yanaşı 19 yaşlı Cəbrayıl da iştirak edir. Anası müsahibələrindən birində qeyd edir ki, ona verilən məlumata görə Cəbrayıl ən təhlükəli anda zabitlərə səslənərək onların ailəli olduğunu deyib və geri qayıtmalarını xahiş edib. Əslində, Cəbrayıl missiyasının astanasında idi. Verilişin bu yerində qeyd eləmək istəyirəm ki, layihə Səhliyalı şirkətinin Min Bərəkət Halal Nemət brendinin maliyyə dəstəyi ilə ərsəyə gətirilib. Siz də ağız dadınıza uyğun və halal ət və ət məhsulları axtarırsınızsa, seçiminiz Min Bərəkət Halal Nemətin məhsulları olsun. Həmyaşıdlarının hələ də həqiqi hərbi xidməti başa çatmayan Cəbrayıl yalın əllə düşmən generalının polkovnikin üstünə gedəndə yəqin ki, hədəfinə çatdığını yaxşı bilirdi. Onun qarşısındakı düşmən generalı polkovniki kimliyindən asılı olmayaraq bu an Polad Həşimovun qatili idi. Dövlətzadə düşmən postunda 10 müxtəlif rütbəli erməni zabiti ilə üz-üzə qalır. O, bu hücum zamanı öncə erməni generalını öldürür. Ərbəyxa döyüşdə isə düşmən polkovnikini yalın əllə boğur. Anası Mələkə Məmmədzadənin Cəbrayılın döyüş yoldaşlarından aldığı məlumata görə Dövlətzadə həmin əməliyyata tək girib və 11-ə yaxın düşmən hərbçisini öldürüb. Düzdür, mənim oğlum güclüydü, amma ona Allah da daha da çox güc verir. Elbəki ki, qurban olduqlarımızı necə İmam Hüseyin əleyhissalam falan necə güclüdürlərsə, Cəbrayılın da elə bir, mən onu gedəndə yana belə dedim ki, bədəni nə qalmaq, bəmbək olub daş kimi. Dedi, biz burada çox məşq edirik. Yəni, ona elə bil, Allah da güc verib ki, o elə bir şey eləyibdi. Yəni, bir generalı əli ilə boğmaq, qolu ilə boğub, iki dənə də polkovniki öldürüb əlbəyaxa, onları da silahsız. Cəbrayıl əməliyyat zamanı yaralanıb, lakin yoldaşları onu hadisə yerindən çıxaranda o, özündə əli ilə əla işarəsi göstərməyə də güc tapıb. Yəqin ki, bu işarə onun istədiyini həyata keçirdiyindən irəli gəlirdi.
Cəmi bir gün döyüşən, son aylar ərzində qurduğu bütün planları bir günə, hətta bir neçə saata həyata keçirən Cəbrayıl Dövlətzadə 2020-ci ilin sentyabrın 28-də çoxlu qan itirdiyi üçün şəhid olur. O, ailəsini, gənc ömrünü qurban verdiyi idealı mərhum general Polad Həşimovun yanında, 2-ci Fəxri Xiyabanda dəfn olunur. Ölümündən sonra vətən uğrunda və Azərbaycan bayrağı ordenləri ilə təltif olunur. Cəbrayıl Dövlətzadənin həmin əməliyyatda öldürdüyü yüksək rütbəli şəxslərin kimliyi ilə bağlı məlumat olmasa da, onun dəfn olunduğu məkan və ona verilən təltiflərdən görünür ki, o bir gün ərzində Azərbaycan tarixinə düşəcək qəhrəmanlığa imza atıb. 44 günlük müharibənin altına adını qızıl hərflərlə yazan şəxs kimi Azərbaycan hərb tarixində Cəbrayılın adı daim hallanacaq. Ruhun şad olsun, yoldaş əsgər, ulu şəhid.